Salamlar hamıya. Bugün New English File kitabından Student Book Workbook'a devam edirik aldığımız yerdən. Student Book'da testlərdə qalmışdıq. Dünən bura kimi etdik. Buradan başlayırıq. Təkrar xarakterlidir bu. Complete a sentence with the correct preposition. Yəni söz önlərini qoymalıyıq. Söz önləri də nədir? Məsələn, from, about, after, for, with və s. Baxaq. Where do you come from? Sən haradan gəlirsən və ya from. Bu ona fromdur. Da özü qoyulub. Birə baxaq. Last night, keçən gecə aydırım mən arzulayırdım boşluq. Being alone on a desert island. Ada səhrada tək olmaq haqqında about olacaq. Nə haqqında arzuladığımdan danışır çünki. İkiyə baxırıq. I am looking. Looking-dən bilirik ki, forward to da işlənir, for da işlənir, after da işlənir. Tərcüməsini seçirik. Boşluq. My grandchildren, mənim nəvələrim. Next week, gələn həftə. While my daughter is in holiday, mənim qızımla bayrama, tətilə gəlməklərini neyləyə bilər? Bilirik ki, forward to qoysaq səbirsizliklə gözləyə bilər və uyğun olan da budur. Axtarmaq, look for qoyanmarıq, look after qayğısına qalmaq qoyanmarıq. Deyir ki, indi üçə look, I am looking, burada da look to choose the weekend. Burada da after qoyuruq, çünki o look after, yəni qayğısına qalır özünün həftə sonları. I waited for, wait feili forla işlənir. Yadınızda saxlayın. The bus for half an hour. I often argue with, argue da with-lə işlənir. Yadınızda saxlayın. My dad about politics, politika haqqında müzakirə edirdi. B-yə baxaq. Verbs and back. Match the phrases. I am going tomorrow. Mən gedirəm sabah. When are you coming back? Sən nə vaxt qayıdırsan? Yəni getməyini soruşur. O getməlidir, o da qayıtmağını soruşur. İndi biz də burada ona uyğunlaşdırmalıyıq sualın cavabını. Could you lend me 50 euros? Burada cavab nə olacaq? Baxaq. Yes. Deyirsə mən qaytara biləcəksən, o da deyir yes, give it back tomorrow. Sabah geri verəcəm. Tərcüməyə əsasən seçir, ona görə sözləri bilməlisiniz. I am sorry, məni bağışla, she is not at home. O evdə yoxdur. Burada cavab nə olacaq? Gəlin baxaq. Burada nə baxaq deyir? Ok, yaxşı. I am call back later. Mən sonra zəng edərəm. O evdə yoxdur da, mən sonra zəng edərəm, uyğundur. 3-ə baxırıq. Do you have many book? Deyir, sən nə qədər kitabın var? Yox, sənin kitabın var. Deyir, if you can pay me back before. Deyir, sən onları mənə qaytarmamışdan əvvəl. Daha doğrusu geri verdikdən əvvəl. 4-ə baxaq. My new mobile doesn't work. Mənim yeni telefonum yoxdur. Take it back to the shop. Deyir ki, mən mağazindən alaram, geri verərəm. Don't you want to see me again? Yenidən görə biləcəyəm səni. O 5. No. Go away and don't come. Mən geri gəlməyəcəm. Tərcüməyə əsasən uyğunlaşdırıb seçirik. C-yə baxaq. Opposite verbs, əks mənalı sözlər seçirik. What opposite verbs? Passive dur, pull the dur, qapını gördünüz, push və pull əksdir. Lost a match. Deyir ki, maçı neynədir? İtirdi. Yəni qazanmadı da. Uduzdu. Win desək, lostun yerinə win qoysaq əksi olacaq. Opposite, yəni antonim olacaq. Win, qazandı. Win a match. Remember to pay. Remember nədir? Xatırlamaq. Xatırlamağın əksi nə olacaq? Unutmaq. Unutmaq ingiliscə nədir? Forget. Remember, forget. Buy a car, maşın almaq. Sell a car, maşın satmaq. Sell satmaqdır. Learn Spanish, öyrənmək. Öyrənməyin əksi nə ola bilər? Məsələn, unutmaq yenidən qoya bilərik. Forget. Get a letter, məktub almaq. Send a letter, məktub göndərmək. Get almaq, set göndərmək. Gördünüz, burada isə sözləri səsləyirik. Görək hansı fərqli səslənir. Love, come, home, one. Love, come, home, one. Loss, bu önəmli deyil əslində. Yəni elə də. Loss,
True. Good. Do. Offer. Want. Sorry. Go. No. Don't. Borrow. A full. Open. Remember. Hmm. Sonra burada baxırıq. Information məlumat. Pessimist bilirik, pessimist deyirlər. Prediction proqnoz deməkdir. Remember xatırlamaq. Important vacib. Important close meaning, yəni yaxın mənalısı necessary var, o da vacib deməkdir. Main var, o da vacib deməkdir. Və interesting maraqlı. Bu belə. İndi keçirik what can you do? Burada nə deyir? Can you understand this text? Sən başa düşürsən bu teksti? 20 woman hunter man's husband. Aha, yoldaşı haqqında. Qadın və kişinin. A new report on life in 2020 was published yesterday. Deyir o report elədi həyatından published çap elədi dünən. This report predicts big change. Not just is technology but also change is way we live. Deyir ki, bu reportu planlayırdıq böyük dəyişikliklər, amma deyir texnologiya da dəyişmədi, amma həmçinin həyatımızda dəyişikliklər oldu yaşadığımız yerdə. Are some of prediction for work and family life işimizdə və ailə həyatımızda oldu. Family life görə nə deyir? One in five father will be husbands while the mother go to work. Deyir ki, ev kişisi, yəni ki, evdə olan yoldaş, 5 uşaq atası, anası da işə gedərkən, işə gedir. People will live near other people who have some interesting activity, for example, in golf village. Deyir ki, yaxınlıqda insanlar deyir yaşayır yaxınlığında hansı ki yenə də maraqlı yerlər, məsələn, golf villaları var. Aha. People live until their mid ages, but women will still live slightly longer than men. Deyir ki, insanlar burada yaşayır, amma deyir qadın oğlana nisbətən hələ də yaşayır daha uzun, slightly, yəni parlaq görməli yerdə. Work and study, iş və oxumaq. One in five school classes will be online via the internet. Pupils will also often have video classes with a separate teacher from another city or country. Deyir, onlar məktəbdə internet olacaq. İnsanlar həmçinin video vasitəsilə müəllimlər və başqa şəhərlərdən öyrənirlər. Most works will only have short contracts. Deyir, onlar kontrakt edirlər. They have to learn, öyrənirlər lots of different jobs, çoxlu iş, müxtəlif işlərdən. Because they will change jobs verirlər. Çünki onlar işlərini dəyişirlər. Most people will work a 25-hour week. Bəzi insanlar deyir işləyir 25 saat hətta, yəni həftə ərzində. This will usually mean working 5 hours a day. Və mənası 5 saat deməkdir günə. Also, some people may work 3-8 hours, 38 saat, 38 saat işləyən var. Days have 4 days off, have 4 days off. İndi baxaq the article about 2026 good building. The article deməli true false seçəcəyik. Baxaq, deyir birincidə 20% of fathers will stay at home and look after the children. Düzdür də evdə qalır və ata evdə qalır, uşaqların qayğısına qalır, düzdür. People will live with other people who like the same things they do. Deyir, yaxınlığında xoşlayır insanlar bəzi şeyləri. Elə bir cümlə yox idi əslində.
Birinci cümlə doğrudur. Grandparents will look after their grandchildren. Aha, grandparents qarşısına qalan nəvələrinin. Men and women will live until they sometimes. Belə bir cümlə yox idi. Bu yanlışdır. Bizim oxuduğumuz mətndə many people will work the same job all their bəzi insanlar işdə keçir vaxtını. Everybody will work 5 hours a day. Will horse düzdür. Hər kəs 5 saat işləmir, daxı bəzi insanlar işlərdi. Bu belə, bunu etdik. İndi can you understand these people? Deməli, on Saturday woman is going to. Burada əslində biz səsə qulaq asıb, belə işarələrdə səsə qulaq asmaq lazımdır. İndi mən izah edəcəyim üçün qoşa bilmirəm. Ona görə tərcüməyə əsas. Deyir ki, qadın gedirdi. Stay at o evdə olurdu. Swimming üzürdü. Play voleybola gedirdi. İndi biz bilmirik hansı sözü. Who do they think will win the Liga? Deyir o nə vaxt qazanacaq fikirləşirsən. Kim qazanacaq fikirləşirsən Liqada? Arsenal, Manchester United yoxsa Liverpool? Next weekend gələn həftə sonu zəvəzə hava is going to be wet and cold. Soyuq olacaq. Sunny but cold. Günəşli amma soyuq olacaq. Warm and sunny. Küləkli, rütubətli, amma günəşli olacaq. Hansını fikirləşsən. The woman is going to buy. Bir qadın gedəcək almağa. The red sweater, qırmızı sweater. The blue sweater, bulu mavi. Black sweater da qara deməkdir. Last night the student, bir keçən gecə şagirdlər bad dream, pis xəyal qurdular. Good dream, yaxşı xəyal qurdular. Didn't dream, xəyal qurmadılar. Bu da həmçinin səsə qulaq asmaqdır. Görək nə yazılıb. Detalları qoymalıyıq. Spell travel haqqındadır. Fly from London to, hara gedəcək onu yazırıq. Decorate, ayın tarixi yazılıb. Return, nə vaxt qayıdacaq. Bu biletdir. Flight times, gedəcəyi vaxt və çatacağı vaxt, ərzaf çatacağı vaxt qeyd olunmalıdır. Return list, qalacağı gün, çatacağı vaxt. Passenger name, Robert, adı soyadı yazılmalıdır. Bu biletdir. Can you say in English? In English can you? Deməli, talk about your plans for tonight. Deyirsən, danış bu gecəki planın haqqında. Talk about your plans for next. Gələn ilki planın haqqında. Next year. Make 3 future. 3 gələcək. Prediction, proqnozun haqqında danış özünün. Make promise. 3 vəd, verdiyin vəd. Promise vəd verməkdir. Verdiyin vəd haqqında danış. Bunlardan istədiyinizi seçib essay kimi yaza bilərsiniz. Reorder the words to make questions. Do vacancies what you are. Nə deyir burada? Burada sanki tərsinə verilmiş kimidir. Deyir ki, həftə sonu sən nə edirsən? English-ya. Deyir ki, ingilislər gələn oxumağa gedəcəksən. Sonra think do you will electrons next you win the. Deyir ki, sən fikirləşirsən electrons gələn növbəti dəfə kim qazanacaq? Rain think, deyirsən fikirləşirsən sabah yağış yağacaq. Cümləni yəni düzəldəndə tərcüməyə edə bilirik. Deyirəm, sənin xəyalın xatırlayırsan tez-tez, xəyalın ağlına gəlir tez-tez. Burada dəyişəndə həmişə sual cümlələrində birinci sual sözləri gəlir. Məsələn, burada baxırıq sual sözü yoxdur. Ona görə də feilimiz gəlir. Məsələn, are və yaxud doing cümləyə baxır. Sonra this, ardından sonra this gələ bilmir. Ona görə onu yazmırıq. Are you this? Yox, what var burada? What are you this doing weekend? Gördünüz. Sonra burada sual sözümüz yoxdur. Olur. Are you study to next to you going English? Yeah. Aha. Hamısında görürsünüz. Birinci who sual. Who do when you think election think will next you. Next dedik.
Harda qaldıq? Aha. İndi burada do you eat? Will you do? Baxa deyir ki, sabah yağış. Tomorrow sonda gələcək biri. Do you think rain it tomorrow? Sonra do you how do you often you dreams remember? İndi keçirik yeni dərsə. From rich to rich deməli. From rags to rich. Rich nədir? Varlı deməkdir, zəngin deməkdir. Rəqs isə biz daha çox poema eşitmişik. Kasıb rəqs də kasıb deməkdir. Yəni ki, kasıblıqdan, fromdan şəkilçisi, zənginliyə to, a şəkilçisi. İki to olanda, o olanda, yəni t, o həmçinin deməkdir. To, o olanda a şəkilçisidir, yəni to. Və to görürsüz sifətin yanındadır. Amma to feilin yanında işlənəndə, məsələn, to write. Onda to magmaq şəkilçisi olur, məstər şəkilçisi. Yəni yazmaq. To write yazmaq, to read oxumaq. Amma məsələn, to write yox, təkcə write-sə, onda yaz demək olacaq. İndi baxaq, have you ever been to that shop? Sən edirsən shop burada. What did you buy? Nə aldın? Zara. Have you ever been to a Zara store? Zara store. Zara'nı açan şəxs haqqında danışacağıq. O kasıb olub, böyük ehtimal və zənginləşib. Görək nə deyirlər. You probably have because it's one of the fastest growing chains in the world. Dünyada cəld böyüyür, dəyişir dünya. The person behind bir şəxs deyir. Zara is among ortaqı. He is the richest man in Spain. İspaniyanın varlı şəxsidir. But very few people know his face. Amma çox az insan onun üzünü tanıyır. Üzdən tanıyır da. Adını eşidə bilirlər, amma üzdən tanımırlar. There are only yalnız two official photograph of him. İki şəxsi fotoqrafı and he rarely gives interview. İki şəxsi fotoqrafı onu görür və ondan interview, yəni müsahibə ala bilir. Although, baxmayaraq ki, he is a multimillionaire businessman, o multimilyoner biznesmendir. He doesn't look like one. Deyir, heç kim bənzəmir ona. He doesn't like wearing suits or tees. Heç kimə bənzəmir o. Geyinir suit or tees, kostyum. And prefer for wear jeans. Jeans və ya şort, köynək. Sadə geyinir də, yəni. When vaxt ki, he was young, o cavan idi, young cavan. He worked, o işlədi. As a shop assistant, shop asistanı, yəni ki, mağazində asistanda köməkçi. Is a clothes store, paltar mağazası. But he always, amma o həmişə dreamed of having his own business. Arzuları da onun şəxsi biznesi var. In 1963, he started 1963-cü ildə başladı a small company, kiçik kampaniyaya, işə, which made women's pijama. Deməli, nə etdi o? Qadın pijaması. Woman qadındır, amma men olsaydı kişi olacaqdı. Pijama da elə pijamadır da, qadın pijamasına. Deməli, 1971-ci ildə at the age of 40, onun 40 yaşı olanda he opened, o açdı his first birinci clothes shop, birinci paltar mağazasını in La Coruña'da. A small city, balaca şəhərdə in Northwest Spain, şərq-qərb İspaniyada. And named is Zara və adını Zara qoydu. Deməli, pijama biznesinə başlayandan sonra o birinci paltar mağazasını açır və adını Zara qoyur. No, you can find, deyir, indi taparsan Zara shops all over the world, dünyanın bütün yerində. From New York to Moscow to Singapore, yəni bu ərazilərdə. So why is Zara so successful? Nə üçün deyir Zara uğurlu oldu, successful? The main reason is, deyir, bunun əsas səbəbi is that Zara is incredibly quickly to the last century fashions and products clothes with fashionable but
inexpensive. Expensive baha deyil, inexpensive ucuz deməkdir. Deyir bunun əsas uğurlu olmasının səbəbi cəld və geniş yer, geniş fashionlar, yəni dəblər and products paltar istehsalının olması və fashionable dəbli və ucuz dəbli amma ucuz olması. Zara can make a new line of clothes in 3 weeks. Deyir o 3 həftə başlamışdı. As a company normally take about 9 months. Deyir başqa kampaniyalar normalda 9 aya olur. The clothes also change from week to week. Deyir amma o həftədən həftəyə. So customer keep coming back. Deyir saxlayırdı özünü. New its project deyir ki 20.000 yeni designer, yəni ki necə deyirlər, desenləri var idi da, saxlayırdı mağazada. Stay in shops from then amount. So if beləliklə əgər sən istəyirsən new jacket or skirt, yəni yubka, you like in a Zara store, sən xoşlayırsan Zara'nı, hurry up and buy, tələs və al. It's because it won't there for long. Çünki ora çox da baha deyil. Mətnin bu qədər. Bu sayədə Zara'nın kimin açığını da öyrəndik. Deməli, reading vocabulary oxuyuruq və lüğət edirik. What's the most popular place to buy clothes in your town? Deyir, sənin şəhərində bəs məşhur yer haradır? Əlbəttə ki, bizdə də Zara məşhurdur həmçinin. Read about Zara. The new answer questions below. Suallar, who is Amanika Artoyko? Bu kim idi? Bildik ki, Zara'nı açan şəxs idi. A person behind Zara is Amanika Artoyko. Mətndədir bu sualın cavabları. What is unusual about him? Onun haqqında nə bilirdik? O çox milyoner idi də, onu bilirdik, varlı idi. What was his first job? Onun ilk işi nə oldu? Onun ilk işi dedi ki, qadın pijaması idi da, burada oxuduq, woman pijamas. When did he open the first Zara shop? O ilk Zara shop neçənci ildə dedi? Neçənci ildə dedi? 75. Sonra Here there is shops no. Deyir sən indi görürsən, əlbəttə görürük, hər yerdə görürük. Secret Zara successful. Deməli onun bu deyir successful uğurlu olmağının səbəbi də axırıncı cümlədə biz oxuduq ki, incredible quick stationery products, clothes, fashionable and expensive olması. Biz tekst yeniden oxuyun, sözlərə baxın, elədiyi onsuz tərcümə. 2-yə baxırıq, pronunciation, belt, bluz, clothes, coat. Burada paltarları bluz elə bilirik ki, bluzdur. Yəni kofta, clothes, geyim, coat, palto, pijama, short, short elə adından bilinir. Shortik, shoes, ayaqqabı. Ayaqqabı bir də sneakers adı var. Sneakers, yəni şokolad adına yadında saxlayın. Sneakers deməkdir. Skirt, yubka, sweat, kostyum, sweater, elə köynək, trousers, şalvar. Cins elə cinsdir. Bu belə. B-yə baxın. Ask answer with a partner. Partnerinizlə sual cavab edin. Yəni özünüzlə də edə bilərsiniz. What did you wear yesterday? Dünən nə geyinmişdin? Veya geyinməkdir. Yesterday dünən. Where are you going? What are going getməkdir. Deyirsən nə geyinib gedəcəksən bu gecə? Gedirsən bu gecə. What was the last keçən geyimin? You bought. Keçən geyimini soruşur. What's the first thing you take off where you get home? Deyirsən birinci fikirləşirsən və nə vaxt ki sən gedirsən evə. Do you always try on clothes before you buy them? Deyirsən birinci çalışırsan geyim əvvəl. Yəni geyim almaq üçün çalışırsan. How often do you wear suit? Deyirsən necə suit geyinirsən də, yəni neçə vaxt da, yəni how often, necə tez-tez hansı aralıqda. Listen, burada səsə qulaq asıb yazmalıyıq. Listen to the people. Interview Zara. Interview alır da, elə təxmin edək informasiya. Have you ever been to the Zara store? Əlbəttə ki, görürük. Yes. When did you last go there? Sən nə vaxt getmişdin? Zara nəzərdə tutur. Nə vaxt getmişdi onu deyin. Məsələn, I go to today.
veya hara. What did you buy? Nə alacaqsan? Məsələn, geyimləri saydıq nə deməkdir? Onların adını saya bilərsiniz. Are you happy with it? Sən bununla xoşbəxt olursan. Əlbəttə ki, geyim alanda hamı xoşbəxt olur. Yes, I do. İndi grammar present perfect or past simple. Present perfect nə deməkdir ki? İndiki indiki zamanla keçmiş zaman. Aha. Interview'unu etdik deməli. Questions. What else are they? Onlar hansı zamandadılar? Which questions refers to a specific time in the past? Geçmiş zamanda olan spesifik bir cümlə. Which hansı sual about some time in life? Sən həyatın haqqındadır. Burada another shop his başka bir shop veya Zara hakkında bu soruların cevabını verebilirsiniz. Sonra literacy exercise elədik. Speaking, complete the questions with the past particular of the verb. Geçmiş zamanda deməli speaking eləyəcəyik. Have you ever worn veya worn olur. Geçmiş zamanda something only once. Deyirsən nə vaxt geyinəndə görmüşdüm. What, when, where it, what, nə, when, where it. Have you ever been nə olur keçmiş zamanda been to a fashion show veya enjoy it harada zevk aldın ondan enjoyed olur. Bu arada worn olur keçmişdə dedik. Have you ever danced olur happened olur ed artırırıq. Keçmiş zamanda biz feillərin sonuna keçmiş zamanda olması üçün ed artırırıq. Amma bəzi feillər var ki, onlara ed artırmırıq çünki onlar kökündən dəyişir və buna görə də onlar adlanır irregular və regular. Yəni ki, qaydalı və qaydasız. Ona keçəcəm sizə. Have you ever meet how you feel? How you buy olur word. Cümlə oxumağa ehtiyac yoxdur. Feilə baxırıq, keçmiş zaman çevirmək. Məsələn, ruined, happened. What happened? Have you ever had? Have had olur keçmişdə. Bu belə interview participation yes. Have you ever worn something only once? Yes or no deyildi. Yes I have. No I haven't. Eğer sen razısansa keçmiş zamanınızdan. When did you wear it düzdür? Keçmiş zamanda yes I have a suit. İndiki zamanda for interrogation. For bu da indiki zamanda. Bu belə indi keçirik workbook'a. Baxın geyimləri verilib və puzzle qururuq. Crossword yəni. Clue across. Bu nədir birinci? Dress. 2'ye qoyuruq. Baxın dress. 2'ye dress yazırıq. Var burada. Buna baxırıq. Bu jacket olacaq. Jacketə bənzəyir. 5'də görək. Jacket düz uyğun gəlir. 6 bu suit kostyum. Görək 6 suit 4 hərfli. Uyğun gəldi. 10 tigers kalutkalar deməkdir. Görək uyğun gələcək. Uyğun gəldi. Sonra pants 12 pants p-a-n-t-s pants həm biz şalvara ingilislər pants deyir, həm trousers deyir. Yəni ikisi deyə bilərik. Socks corab görək 7-də var. 7 hanı 7 yoxdur. S o c k s uyğun gəldi. Deyilişlə yazılış fərqli olduğu üçün onu da nəzərə alın. 13 3 hərfli nə var idi ki? Axı bu bluz 3 hərfli deyil, tişört 3 hərfli deyil. Gəl onu axırda seçərik. Hat 4 hat, yəni hat da var, cat da var. İkisi də papaq mənasını verir. Sonra shoes dedik 8 ş-h-o-s düzdür uyğun gəldi. 7 sweat düzdür. O da uyğun gəldi. 3'də də yenə bu uje trousers gedir də. Görürsünüz uzun olan trousers qoyacağıq.
Bu belə seçdik. İndi B-yə baxaq. Completeness is a verb. Try on çalışmaq veya geyinmək, get dressed geyinmək, put on, take off. B-ni işləmək üçün gəlin biz birinci sözlərin mənalarına baxaq. Try on yoxlamaq, geyimi yoxlamaq veya geyinmək. Get dressed o da geyinmək deməkdir, amma ümumi mənada geyimləri yoxlamaq. Put on da geyinməkdir. Take off isə çıxarmaq mənasındadır. Bir də take off'un havaya qalxmaq mənası var. Aha. İndi görək burada geyimdən söhbət getdiyi üçün çıxarmaq olacaq. She always, o həmişə get dressed yoxlayır, deyir. Before he has breakfast in the morning. Səhər yeməyindən əvvəl geyimlərini yoxlayır. Aha. 2-yə. What dress did you boşluq to go to the party? Partiyə gedəndə nə geyinəcəyini soruşursa, burada biz bu üçünü də qoya bilərik. Üçü də geyinmək mənasını verir. Aha. Gəl görək başqa nə deyir. I always, mən həmişə clothes in shop before buy them deyir. Mən deməli geyimi almadan əvvəl yoxlayıram. Yoxlayırsa bu try on olacaq, yoxlamaq mənasında. 4-də I am cold, soyuqdur. I am going to wear sweater, sweater geyinəcəm olacaq burada da veya it is very hot veya hava çox istidir. Mən paltonu take off soyuna bilərəm. Bir dənə qaldı put on. Put on da qoyduq bura. Cümləmiz tamamlanır. Aha. Çünki try on ümumi, o da ümumi geyinməyi bildirir. 2-yə baxırıq. Pronunciation, cap, fincan, shoes, ayaqqabı, tea, qalstuk, coat, palto, top, üst geyim, məsələn, köynək, bluz, yuxarıdan üst geyimi. Dress, don, shorts, shortik, suit də kostyum. Bunları socks bilirik, çorap, skirt, yubka, trouser, şalvar, shirt, köynək, short və t-shirt də var. T-shirt kişilər üçün, shirt belə. Grammar, present perfect or past simple, indiki or keçmiş zaman. He be London. He yəni nə olacaq? He hasn't been to London. She broke her leg. She broke her leg olacaq. They eat before. They eaten before. Try nə olacaq? Tried olacaq. Feilləri deyək qısaca. See saw olur keçmişdə. Have had olur. Lost olur. Meet də meet olur. Şimdi keçirik bura. B-yə baxaq. Complete. Sentence ever or never. Never heç vaxt deməkdir. Never sadəcə heç vaxt deməkdir. Heç vaxt. Ever isə ever da never kimi heç vaxt deməkdir. Yəni ki, heç vaxt, nə vaxtsa, indiyə qədər. Yəni bunların fərqi nədir? Never ancaq inkar cümlədə işlənir. Ever isə təsdiqdə və sualda da işlənə bilər. Never bərabərdir not ever mənasını verir. İndi gəlin baxaq. I have never been to Ireland. Mən Irelandda heç vaxt olmamışam. Have you ever flown before? Baxın sual cümlədir. Have ever işlənir axı bilirik. Ona görə qoya bilərik. The children have ever been to Disney World. Görürsünüz adi təsdiq cümlədir. Ever qoyuruq. Baxın burada nə var? Can't remember. İnkar var. Ona görə have we never mit olacaq burada. She has ever done this before təsdiqdir. Have I ever told olur çünki sualdır. Burada da has your boss ever olur sualdır. It has ever snowed here before olur. Təsdiq və sual cümlələrdə ever, inkar cümlələrdə isə never işlənir. Baxmayaraq ki, ikisi də heç vaxt deməkdir. İndi C-yə baxırıq. Complete dialoq edirik. Have you ever worn? Baxın,
veya indiki zamanda varını keçmişe keçirməliyik. A big hat. Yes, I. Keçmiş zamanda nə qoyduq? Did. Yox, üstəm. Yes, I had. Çünki have-la verilib sual. When. When veya were nə olur? Were'ın yox. Aha. When I go went olur. I went edirik. Borrow. Borrowed olur. Bu keçmiş zamanda. Ve onun da cevabı didlə olur. Bu da həmçinin keçmiş zamanda eyni. Need keçmiş zamanda dəyişmir. Sonra meet burada keçmişdə did olur. Sonra buy olur. Burada da buy olur. Have had olur. Yəni seçil feilləri yerinə qoyaraq tapa bilərik. Take, took olur. Earned olur. I və əgər baxırıq sual məsələn cavab nə ilə verilib? Have varsa olur had. Cavabı had ilə veririk. Keçmiş zamanda axı ona görə. Bu belə. İndi baxırıq translate. Business elə biznesdir. Chain şəbəkə, company kompaniya, store mağaza, washing makinesi paltar yuyan makinesi, fashionable dəbli, comfortable rahat, exactly necə deyirlər bu çox exactly də, yəni müsbət mənada. I have an argument. Argument razılaşma. Bu arada exactly yəni tamamilə doğru mənasında. Main reason səbəb, əsas səbəb. Main əsasdır, reason isə səbəb. Study idea deyir, oxuyun ideyanı, yəni fikri. You can use your dictionary to learn deyir, sən istifadə elə sənin lüğətindən öyrən grammatika and pronunciation of the new words, yeni sözlər, meaning mənalarını. Pronunciation to stress in on the following syllable. The grammar. Deməli bizim sözümüz business sözündə öyrənmək. Grammar non isimdən söhbət gedir. Translate Nicole. İşdən getdiyi üçün bilirik ki, bu da iş, ticarət mənasını verir. Fakat pronunciation color above says the word two or three times. Aha, business. Question time. Can you answer the question? Have you ever read book in English? Deyirsən, oxuyursan ingilis dilində kitablar. Have you ever written an email ingilis dilində email yazırsan? Biz sizlə bir yerdə email yazmışdıq keçən dərsdə, yadınızdadırsa. Bir gün ingiliscə nağıl kitabı da oxuyarıq sizlərlə. What are your most expensive clothes? Deyirsən, bahalı geyimlər geyməyi buraxmısan. Have you ever been abroad? Sən xaricdə olmuşsan. Have you olursan. Have you ever sung in public? Public ictimai deməkdir. Sang oxumaq, sing. Deyir ki, sən ictimai oxuyursan, ictimai yerdə. Bu arada bought by feilinin keçmiş formasıdır. Yəni sən alırsan bahalı geyimlər demək istəyib. Dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə qədər.